Her vaxtınız xeyir olsun, oğlanın anası. Xanım, sağ ol. Salam, her vaxtınız xeyir. Sağ ol, salam bana, salam. Eşidirik sizi, buyurun, buyurun. Danışmaq istəmişsiniz. Danışmaq istəyirəm. Mənim oğluma, qurban olum orada oturanlara, mənim oğluma kömək edəsinlər. İki dənə körpəsi var, qalıb elə belə düzdə. Oğlum işləyə bilmir, bir dənə uşağım var. On baş ailəyəm, valla çatdıra bilmirəm. Özümün 67 yaşım var, Quran akı çatdıra bilmirəm. Mənim oğluma xahiş edirəm, Elgizlə mənim oğluma kömək edəsinlər. İnşallah, inşallah ana, inşallah. Biz də elə buna çalışırıq. Valla iki dənə körpəsi var, gül kimi. Bilirik, bilirik. Ana, çok siz fikir eləməyin, hər şey yaxşı olacaq. İnşallah. İnşallah. Bizim İnşallah. Xalqımız mərhəmətlidir. Hamı dəstək olacaq. İnşallah tezliyi də sağ olacaq. Sağ olsunlar. Bilirəm bala, bilirəm. Necə siz fikir edin? Allah sizdən də razı olsun. İnşallah eviniz satılmaz. Elə o evinizdə həyatınızı xoşbəxt. Allah həmd olsun. Biz 10 baş ailəyəm. Bilirəm, bilirəm. Bir qızım da var, umvalid anadan gəlmədi, 32 yaşı var, təhsilə doydu, o malizəsi yox belə. İnanırsan ki, o uşağım qalıb belə, bilmirəm neyinim, nə qayrım, axır məcbur olub evi satıram ki, mən balamı qısarım. Bildim, Allah köməyiniz olsun, narahat olmayın. Çox sağ ol, Adana, çox sağ ol. Siz də sağ olun. Hələ üstəlik evdə də bir əlil bacı da var hələ.